Salam hörmətli tamaşaçılar, mən Aytac, onu sən də tanı verilişi ilə qarşınızdayım. Bildiyiniz kimi, biz hər həftə bir istedadlı gəncimizi, tələbəmizi verilişimizə dəvət edirik. Bugünkü qonağımız digərlərindən biraz fərqlənir, ona görə ki, onun bir deyil, bir neçə istedadı var. Bugünkü qonağımız Orxan Məmmədovdur. Gəlin sözü uzatmadan qonağımıza keçid alaq. Xoş gəlmişsiniz. Xoş gördük. Zəhmət olmasa özünüz haqqında məlumat verərdiniz. Mən Orxan Məmmədov, Bakı Mühəndisliyi Universitetinin 3-cü kurs kompüter mühəndisliyi tələbəsi. Siz bayaq dediyiniz kimi istedad deməkdə ona müxtəlif bacarıqlar deyək, zəhmət olmasa. Özünüz də qeyd etdiniz ki, müxtəlif bacarıqlara sahibsiz. O bacarıqları biraz daha aça bilərik. Nə kimi bacarıqlardır onlar? Belə deyək, bir neçə musiqi alətində ifa eləməyə bacarım. Piano, qarmon, gitar əsas olaraq. Daha sonra müxtəlif məşğuliyyətlər deyək də, onlar var. İdmanla məşğul olmuşam, məsələn, müxtəlif idman növləri ilə. Üzgüçülükdür, 5 ilə yaxın profesional üzgüçülük ilə. Karate, cücücü, əlbəyaxa döyüş növləri ilə və s. İstərdim ilk növbədə musiqidən başlayaq. Piano, gitar, qarmon ifa elədiniz dediniz. Bunların üçü bir yerdə, yəni problem necə bir problem yaradır sizin üçün? Əslində, belə deyək, problem yaratmır. Belə deyək, mən əslində qarmon üzrə ixtisasım qarmon olub, yəni təhsilim, musiqi məktəbində təhsilim qarmon üzrə olubdur. Piano və gitarı isə özüm öyrənmişəm, belə deyək. İxtisasınız kompüter mühəndisliyidir. Kompüter mühəndisliyi ilə musiqini necə əlaqələndirirsiniz? İkisi bir arada necə davam etdirirsiniz? Bu, əslində, belə deyək də, mən əvvəldən musiqi ilə məşğul olurdum. Yəni, fikrimdə də o var idi ki, mən gələcəkdə musiqiçi olacam. İxtisasım da o üzrə gedəcəkdi. Lakin sonradan bəzi problemlər yarandı. Ki, hansı ki, mən 9-cu sinifdə oxuyarkən Asif Zeynallı adına musiqi kollecinə hazırlaşırdım. Bir il hazırlaşdıqdan sonra orada qarmon fakültəm dediyim kimi, yəni ixtisasım qarmon üzrə idi də, qarmon fakültəsinin bağlandığını öyrəndim. Ondan sonra, belə deyək, 9-cu sinifdən sonra bir boşluq əmələ gəldi ki, yəni artıq musiqi üzrə gedə bilməyəcəm. 11-ci sinifdə oxuyanda da sadəcə evdən dedilər ki, yəni, belə deyək, universitetə girəcəksənmi, girmək istəyirsənmi, yəni fikri nədir də. Mən ata da çağırdı, dedi ki, bəs universitetə girmək fikrim var, hazırlaşacaqsan. Dedim, hə, yəni, söz verdim atama və belə deyək, kompüter mühəndisliyinə gəlib çıxdım. Universitetdə hal-hazırda davam elətdirirsiniz. Musiqi ilə, yəni kompüter mühəndisliyi ilə paralel olaraq musiqi, bildiyimiz kimi müəyyən musiqi dərnəklərimiz mövcuddur. Burada özünüz yəni, fəaliyyət göstərirsiniz? Aha, təbii ki, ixtisasımla bir yerdə musiqi də, musiqi sadəcə hal-hazırda hobbi kimi rol oynayır həyatımda. Düzdür, böyük bir rol oynayır, yəni belə deyək, mənim stres atmağıma və yaxud özümü yaxşı hiss eləməmə musiqi səbəb olur da. Bir də universitetdə ansamblimiz var. Ansamblin qurucularından biri mənəm. Digər 4 nəfərlə yaratmışıq əslində ansambli keçən ildən və orada da ifa edirik. 3 musiqi alətində ifa edirsiniz. Bəs dediniz ki, əvvəldə də qeyd etdiniz ki, qarmon ilk olaraq qarmon çalmağa başlamışsınız. Bəs bu 3 musiqi alətindən ən çox sizin sevdiyiniz hansıdır? Piano. Ən çox istifadə etdiyiniz də ən piyanodur. Ən çox sevdiyim və belə deyək də, ifasından daha çox həyəcəz aldığım piyanodur. Əslində, belə deyək də, hərəsinin öz yeri var, belə deyim. Lakin, yəni, mahnı seçimlərindən asılı olaraq, mahnıların belə deyək, tiplərindən asılı olaraq da hərəsinlə ayrı bir ifa, ayrı bir zövqə verir də. Məsələn, milli mahnılar daha çox milli mahnılara, xalq mahnılarına, qarmonla da belə deyək, ürəyə yatan olur da. Amma məsələn, xarici mahnılara keçəndə, keçid alanda piano və gitar daha, belə deyək, daha yaxşı alınır. Bildirdiniz ki, ilk təhsiliniz qarmonla olub, daha sonra gitara ilə məşğul olmuşsunuz və gitara simli alətdir. Qarmondan gitaraya keçid necə baş verib? Bu, hansı fərqlər var qarmonla gitar arasında? Əslində, siz doğru vurğulandınız, yəni tamam fərqli, belə deyək, musiqi alətlərdir. Lakin yəni, bu əslində musiqi alətlərinə keçid, mənim ixtisasım, elektronika, bu müxtəlifliklərin hamısı, belə deyək də,
bir növ ailədən keçmə bir şeydir. Yəni mənim atam özü də məsələn həm musiqiçi olub, həm idmanla məşğul olub, həm də elektronika ilə, elektronikdə də belə deyək. Yəni uşaqlıqdan musiqinin içində böyüdüyümə görə musiqi sahəsinə dair belə deyək hər şeyə marağım olubdu. Elektronikada o tipdə. Yəni atam özü məsələn gitar ifaçısı olubdu. Qarmona isə belə deyim, mənim həvəsim bəlkə də Ənvər Sadıqov qarmon ifaçısı var. Məsələn, atanın həm iş yoldaşı idi, həm də yaxın dostu idilər. Oradan əmələ gəldi. Bayaq dediyim kimi, ata özü də gitar ifaçısı olmuşdu. Bu gitara başlamağım da necə oldu? Evdə bir dəfə dostumun gitarasını gətirmişdim. Sadəcə belə deyim, orada ata ifa elədi, oradan mənim marağım gəldi. Özüm başladım internetdə araşdırmağa, belə atadan soruşdum və s. və bu belə bir əlaqə yarandı yəni. Öz musiqinizi hardasa tanıtmısınız, hardasa yarışma olsun, tədbirlər olsun, iştirak etmisiniz? Tədbirlər deyəndə konsertlər olubdur. Məsələn, mən musiqi məktəbində oxuduğum müddətcə hər ilin sonunda Rəşid Behbudov adına konsert sarayında bizim yekun konsertlərimiz olurdu. Orada çıxışlar eləmişəm. Belə deyim, müxtəlif tədbirlərdə, məktəb tədbirlərində olsun və universitetin öz tədbirlərində olsun, orada da iştirak eləmişəm. Ətrafımızdakı insanlar da musiqi alətləri ilə məşğuldur. Lakin onlar ya gitara ilə, ya qarmonla, ya fortepiano ilə. Siz hər üçü ilə də məşğulsunuz. Bəs insanların buna münasibəti necə olur? Buna münasibət deyəndə, yəni reaksiyalar müxtəlif olur da. Yəni məsələn, sual veriləndə ki, məsələn, hansı musiqi alətində bacarsın, üçünü də birdən deyəndə hamı belə deyək, şoka düşmüş vəziyyətdə olur ki, üçünü bir yerdən necə bacardın və yaxud bəziləri fikirləşir ki, məsələn, gitarı bacarıram deyirsə və yaxud piano bacarıram deyirsə, yəni, tək əllə dənə-dənə notları basmaqla və yaxud sadəcə 2-3 akorda tutmaqla bacarıram deyir. Yəni bu kimi reaksiyalar olur da, yəni müxtəlif olur. Alətləri bura gətirmisiniz. Çox istərdim ki, onların birində ifa eləyəsiniz. Biz də böyük zövqlə qoyasaq. Sizin ifa etdiyiniz musiqi alətlərinin birinin digərindən üstün ya da mənfi cəhəti varmı? Belə deyək də, qarmondur, gitardır və pianodur da. Bayaq əvvəldə vurguladığım kimi qarmonu daha çox milli mahnılara, milli xalq mahnılarına görə üstünlüyü var. Məsələn, belə deyək də, mən məsələn gitarda solo daha çox deyil də akord müşahid üçün müşahid tipli ifa edirəm. Bunun da digərində məsələn üstünlüyü var ki, məsələn xalq mahnılarında belə deyək, ifa üçün, solo ifa üçün qarmondan istifadə daha yararlıdır nəinki gitarda. Lakin kimisə və yaxud hər hansı bir musiqi ansamblinə deyə, hər hansı bir solisti deyə müşahidə üçün isə gitar daha uyğun çıxır. Məsələn, ritmlər vurmaq daha rahatdır orada və bu kimi şeylər. Pianoda isə ikisi birdən ola bilər. Yəni həm solo, həm də müşahidə akorlar hamısı bir yerdə istifadə oluna bilər. Aha. Siz də öncədən qeyd etdik ki, musiqi ilə yanaşı idman növləri ilə də məşğul olmuşsunuz. Əlbəyaxa döyüş, karate və s. ki, üzgüçülük kimi. İstərdim biraz da onlar haqda danışaq. İlk öncə hansından başlamışsınız? İlk öncə, lap əvvəl taekwondo ilə məşğul olmuşam. Daha sonra karateyə keçid almışam. Ondan sonra ortada 1-2 il, belə deyək, bu uşaqlığından gələn bir şeydir, uşaqlıqdan davam edən bir şeydir. Daha sonra ortada 1 il falan fasilə oldu, üzgüçülüyə başladım. 5 il professional üzgüçülüyünə məşğul olandan sonra 5 il üzgüçülüyə məşğul olandan sonra əlbəyaxa döyüş növünə, cüzdüsü ilə məşğul olmağa başladım. Üzgüçü, bu idman
məsələlərində də biraz fasilə yaranıb hal-hazırda. O da biraz həm səhhətlə bağlıdır, həm də ki, idmanı 11-ci sinifdə biraz məsələn fasilə verdi universitet məsələlərinə görə. Ondan sonra biraz fasilə yaranıb, həm də səhhətlə bağlıdır bu. Ən son hansı idman növündə sonra fasilə yaranıb? Jiu-jitsudan sonra, əlbəyəxə döyüş. Yəqin ki, idman növündə qatıldığınız yarışlar olub. Ən çox hansı idman növündə yarışa qatılmış və müəyyən nailiyyət əldə etmisiniz? Belə deyək, ümumiyyətlə mən məşğul olduğum hər hansı bir deyək, musiqi ilə deyək, idman növü ilə, yəni yarışlara görə hazırlaşmırdım. Mən əgər yarış belə deyək, çox da üstünlüyü yarışa vermirdim. Əsas mən öyrəndiyim oradan şeylər idi də. Ona görə yarışlara o qədər də çıxmırdım. Amma məsələn, karate üzrə səfərimizə Bakı çempionatı idi. Orada tutduğum yerlər var. Bir də Jiu-Jitsu-da Bakı ikincisi olmuşdum. 2015-ci ildə səfərimiz, 2014-cü ildə. Siz musiqi ilə daha əsas məşğul olsunuz, yoxsa idmanla? Yəni, hansını daha çox sevirsiniz? Belə deyək, ikisi də həyatımın bir parçasıdır. Bir olmasa, digər olmaz. Belə deyək də, mənim üçün ikisinin də yeri ayrıdır. İkisi bir yerdə yəni. Bilirik ki, musiqidən fərqli olaraq idman növlərində qalibiyyətlər, məğlubiyyətlər olur. Məğlubiyyətləriniz sizə nə yöndə təsir göstərir? Belə deyək, məğlubiyyətlər sadəcə mənim özümün üzərində daha çox çalışmamı gətirib çıxarırdı. Məsələn, hər yarışdan sonra və yaxud belə deyək, öz zalımızda güləşəndən sonra gəlirdim. Məsələn, əgər məğlub olmuşamsa, müəllim məsələn çıxardırdı, uşaqlar 2-2 güləşirdi. Məğlub oluramsa, əgər gəlirdim, fikirləşirdim ki, mən orada nə səhv elədim ki, məsələn, gəldi, mən məğlubiyyətimə çıxartdı. O səhvlərin üzərində işləyirdim, öz üzərində işləmək öyrədirdi də belə deyək, səhvlərim, məğlubiyyətlərim. Gələcəkdə idmanla hansısa bir davam etmək istəsəz, bu üç idman növündən hansını üstünlük verərdiniz? Əlbəyəxə idman növündən, Jiu-Jitsu-də. İdman və musiqi sizin dərslərinizə təsir göstərir, çünki qeyd etdiniz ki, həm də universitetin musiqi dərnəyində, ansamblində iştirakçısınız. Bunlar sizə müəyyən qədər təsir göstərir dərslərinizə? Belə deyək də, vaxtı düzgün bölüşdürdüyümdə elə də bir problem yaratmır. Sadəcə ən yoğun vaxtlar, məsələn, konsert qabağı olan vaxtlardır. Bu tip bir şeylər yəni. Son olaraq sizdən qarmonda da ifa etməyinizi istəyərdik, zəhmət olmasa. Sizə gəldiyiniz üçün təşəkkür edirik bu xoş səmimi söhbətə görə, gözəl ifalara görə uğurlarınızın davamını diləyirik. Çox sağ olun. Çox sağ olun. Mən üçün də çox xoş oldu. Çox sağ olun dəvət elədiyinizə görə. Çox sağ olun. Biz isə hörmətli tamaşaçılar, bu həftəki verilişimizin də sonuna gəldik. Gələn həftə yeni bir istedadlı qonağımızla qarşınızda olacaq. Sağ olun, salamat qalın.